Sualın cavabı mən böyük məmnuniyyətlə vermək istəyərdim. Çünki bu çox problemli bir məsələdir. Çox vaxtı valideyn kimə, necə müraciət etməyi bilmir. Yəni, bu valideynə də məlumatsız olduqlarına görə, belə bir problemlə rastlaşmadıqlarına görə, onlar üçün bu biraz çətinlik yaradır. Ona görə mən buna belə deyərdim ki, ümumiyyətlə, körpələrdə eşitmə problemini aşkarlayan ana həkim surdoloqu və yaxud da lor həkimlə mütləq müraciət etməlidir. Hal-hazırda Respublikamızda əsəb nevroloji dispanseri fəaliyyət göstərir. Deməli, burada eşitmə və nit problemli insanları bu dispanserdə qeydiyyatdan keçir. Orada onların eşitmə dərəcələri yoxlanılır, xüsusi eşitmə cihazları təyin olur və hətta imkansız ailələrə eşitmə cihazları ilə də təmin oluna bilərlər, yəni onlara kömək də olunur. Sonra onları qeydiyyata alandan sonra xüsusi göndərişlə Respublika ixtisaslaşdırılmış körpələr evi uşaq bağçasına göndərilir. Yəni, Respublikamızda bu bağça var, yəni çox insanlar bunu bilmirlər. Bundan başqa məktəb yaşına çatan uşaqlar və yaxud da belə deyək, məktəb yaşına olan tibb komissiyasına keçirlər ki, ondan sonra onları xüsusi məktəblərə göndərişlə göndərirlər.